Xoş gördük. Qafqaz televiziyasında sorğu-sual çağıdı. Qədim tarixə sahib olan Qubanın zəngin xalçaçılıq ənənələri də var. Bugün Quba rayonunun sosial-iqtisadi inkişafında, vətəndaşların işlə təminatı məsələsində xalçaçılıq sahəsinin də özəl rolu var. Mövzu ilə bağlı sorğu-suallarımızı Qədim Quba Özəl Xalçaçılıq Müəssisəsinin direktoru tərəqqi medallı Humay Məmmədova cavablandıracaq. Hər vaxtınız xeyir, Humay xanım. Salam. Umar xanım, öncə Quba xalçaçılıq sənətinin tarixi və bugünkü vəziyyət barədə məlumat verin. Buyurun. Quba xalçaçılıq məktəbinin tarixi çox uzaq keçmişə gedir. Harda ki, 5-ci, 6-cı əsrlərdə yaradılmış sənət əsərlərinin içində biz xalça rəsimlərinə rast gəlirik. Bu da Quba xalçasının tarixinin çox uzaq keçmişə getdiyini təsdiqləyir. Və bundan başqa bir çox muzeylər vardır ki, oranı ən gözəl eksponatlarından biriləri, biri də Quba xalçalarıdır. Quba xalçalarıdır. Qubanın elə bir xalçaları var ki, bu tarixdən 5-ci, 6-cı əsrdən bugünə qədər özünün gözəlliyini, özünün rəngçalarının keyfiyyətini, iplərini bugünə qədər də özündə qoruyub saxlayan xalçalarımız vardır. Qubanın xalça məktəbi çox genişdir. Və bu xalçaların əksəriyyəti onların kəndlərində yaradılıb və yaradılan xalçaların əksəriyyəti də həmin kəndlərin adları ilə adlandırılır. Biz bugün hal-hazırda bu qədim xalçaları həm araşdırmaqla, həm də onları yenidən həyata qaytarmaqla məşğuluq. Humay xanım, elə mövzumuzla bağlı sualı cavablandırmağınızı istəyirəm, zəhmət olmasa. Qubanın sosial-iqtisadi inkişafında vətəndaşların işlə təminatı məsələsində bugün xalçaçılıq sahəsinin nə kimi rolu var? Bugün Qubada bizim həmişə arzuladığımız bir ab-hava var. Yəni, çox gözəl bir əhval-ruhiyyə var. Biz Qubanın hansı bir hissəsinə gediriksə, sanki bir tikinti meydançasını xatırladır. Hər yerdə yeni işlər gedir, yeni parklar salınır, yeni iş yerləri açılır və bunlar bizi sevindirir. Və bəli, bugün bizim də cüzvü də olsa, bu işsizliyin aradan qaldırılması məsələsində öz əməyimizi göstəririk və bugün qadınlar üçün iş yeri olaraq xalçaçılıq müəssisəsinin qapısı daima qadınların üzünə açıqdır. Hər kəs, əgər xalça sənətini bilən, bacaran hər bir qadını biz işlə təmin edirik. Yəni, bugün bizim müəssisəyə gələn heç bir kəs yox, iş yeri yoxdur deyə geri qayıtmır. Və bugün biz sevinirik ki, Quba rayonunun sosial-iqtisadi inkişafına azacıq da olsa köməyimiz dəyir. Quba xanım, ilə rəhbəri olduğunuz Qədim Quba Özəl Xalçaçılıq Müəssisəsinin yaranma və fəaliyyət tarixi ilə bağlı məlumat verin. Bizim müəssisəmiz dövlət müəssisəsi olub, 1958-ci ildən Quba Xalçaçılıq Müəssisəsi fəaliyyət göstərib. Bu müəssisə yarandığı dövrdən bugünə qədər bir neçə vaxt olub ki, onların İstehsalat dövründə müəyyən geri çəkilmələr, azalmalar, artmalar olub və belə bir dövrlərdən 58-ci ildən hardasa bizim müəssisəmiz, dövlət müəssisəsi olduğu vaxtda 500 nəfərə qədər qız qadın orada çalışıb və bizim müəssisəmiz Azərxalça Elmi Yaradıcılıq İstehsalat Birliyinin tərkibində fəaliyyət göstərib. 1996-cı ildə bizim həmən bu xalça müəssisəsi, Azərxalçanın nəzdində olduğu müddətdə mən ora Quba rayonunun təqdimatı ilə direktor vəzifəsinə göndərildim və o vaxt Azərxalçanın baş direktoru çox hörmətli mərhum Kamil müəllim Əliyev idi. Və o vaxt mənim də yaşım o qədər çox olmadığına görə mən çox bir ürəksiz düzü getdim, inanmadım ki, Kamil Əliyev məni işə qəbul edər. Böyük bir müəssisə, özü demək olar ki, qapalı bir vəziyyətdə idi və heç kəsə inanmırdı ki, mən o müəssisədə direktor kimi fəaliyyət göstərə bilərəm. Amma Kamil müəllim rəhmətlik və məni işə qəbul elədi. Qızım, işləyə biləcəksənmi deyə sualını verdi, işləmək istəyirsənmi sualını verdi. Bəli, dedim. Və o da, əgər sən işləyəcəksənsə, mən sənə dəstək olacağım. O gündən mən müəssisənin direktoru kimi fəaliyyət göstərdim və demək olar ki, müəssisəyə direktor təyin olunanda orada 3-4 nəfər işçi var idi. Amma işlədiyimiz dövrdə elə bir səviyyəyə çatdı ki, artıq
70, 80, 100, 150 nəfərə qədər bizim işçilərimizin sayı artdı. Bu, böyük bir sensasiya idi Quba rayonu üçün. Bağlı bir müəssisənin qapısı açılmışdı. Bütün kəndləri biz gəzirdik. Təngaldı, Afurca, Güləzi və hətta Nüqədi, İspik kimi ən ucqar rayonlar, Yeni kənddə, Talabıda, Talabı qışlaqda bir çox kəndləri. Demək olar ki, Qubanın bütün kəndlərini addım-addım gəzdik. Bizim o bağlı qapı yenidən açıldı və Quba xalçası illər öncə özündə daşıdığı şöhrətini yenidən özünə qaytardı. Və bu, ondan sonra 2000-ci ildə artıq bizim müəssisələrimiz, bir çox müəssisələr özəlləşməyə getdi. Mən də həmən Quba xalçaçılığını özəlləşdirdim. Və bugün, 2000-ci ildən bugünə, 1996-cı ildən 2000-ci ilə qədər dövlət müəssisəsində direktor kimi fəaliyyət göstərdim və 2000-ci ildən bu ilə kimi də sahibkar olaraq Qədim Quba özəl xalça müəssisəsi kimi müəssisəmiz fəaliyyət göstərir və həmən xalçaları, həmən el sənətini bugün də yaşatmaqla məşğuluq. Hazırda nə qədər işçiniz var, Umar? Hazırda bizim həm kəndlərdə bizim işlərimiz mövsümü xarakter daşıyır. Yay aylarında işçilərin sayı azalır. Çünki kənd təsərrüfatı ilə məşğul olan işçilərimiz var, ev toxucuları. Onlar yay sezonunda demək olar ki, işləmirlər. Qış sezonunda təkrar bizim müəssisəyə qayıdırlar. Haradasa hal-hazırda, ümumi hesabla deyəndə 50-60 nəfər qədər işçi var. Onların bəziləri öz hesabına gedir, amma sentyabr ayından təkrar işlərinə qayıdırlar. Hazırda müəssisəmiz işləyir, tam gücü ilə olmasa da biz öz sənətimizi və Quba xalçalarını yenə də dünyaya tanıtmaqla məşğuluq. Quba xalçaçılıq ənənələrində bayaq qeyd elədiniz ki, kəndlərin xüsusi rolu var və hətta kənd adı ilə xalça növləri var. Bunlar barədə biraz ətraflı məlumat verərdiniz. Bəli, bizim xalçalarımız, biz Quba xalçalarını çox sevirik. Yəni, öz xalçalarımızı çox sevirik. Ümumiyyətlə, Azərbaycan xalçaları gözəldir. Onlar iki yerə bölünür, Qazax Qarabağ və Quba Şirvan tipinə. Qazax Qarabağ xalçaları, sıxlıqları 28-35, yəni 10 sm-də olan sıxlıq ilmə sayılarını göstərir. 38-ə qədər, amma Quba xalçaları 38-dən hətta 60, 10 sm-dəki ilmələrin sayı 60-a qədər çatır. Quba xalçalarının əksəriyyəti bu kətlərin adları ilə adlanır. Məsələn, ən çox məşhur olan Quba xalçası çiçi xalçalarıdır. Qollu çiçi, xırda gül çiçi, alça gül çiçi xalçaları var. Bunlar çiçidə yaradılıb. Qımıl kəndi var, Qımıl kəndində yaradılan xalçalar. Xonçalı qımıl, Torlu qımıl, Alpan, Qırız, Ləcədi. Hətta Hacıqayıb kəndinin də xalçası var. Dəvəçinin, Pirəbədir kəndinin, Şirvan xalçaları var. Yəni, bizim xalçalarımız çoxdur, saymaqla qutarmaz, xırdabalıq, xiləfşan. Bunların əksəriyyatı Quba xalçalarıdır. Quba xalçaları öz elementlərinin xırdalığı, sıxlığın çoxu, rəng çalarının çoxluğu. Məsələn, elə bölgələr var ki, orada 5-6 rənglə xalça toxunur, amma bizim sexdə siz görsəz, orada dəzgahların üstündə 18, 20, 25 rəngdən istifadə olunur. Və bizim xalçalar öz rəng çalarlığı, elementin xırdalığı, incəliyi və sıxlığı ilə daha çox sevilir. Biz Qarabağ xalçalarını da sevirik. Məsələn, Malbəyli xalçası var ki, o bizim məhsilə daimi toxunur. Amma bugün turizmin Azərbaycanda bu qədər inkişaf elədiyi bir vaxtda bizim müəssisəmizə gün ərzində o qədər qonaqlar gəlir və onlar o qədər bizim xalçalarımızı sevirlər ki, saatlarla xanaların yanından ayrılmırlar, şəkil çəkdirirlər, hətta oturub ilmə vurmağı sevirlər, onun toxunma prosesini kiçik dozu videolara alırlar və biz heç vaxt bunlara etiraz eləmirik. Çalışırıq ki, bu xalça sənətində onların da sevgisi daha da böyüsün. Nə qədər xalçaya diqqət, qayğı, sevgi artarsa, bu xalça biznesi, çünki bizim xalçalarımız bir dənə, iki dənə deyil ki, hər kəs evində saxlasın, özündə hədiyə saxlasın, yadigar. Bu bir müəssisədir, müəssis olaraq işləyirik, çalışırıq və bugün istehsal olunan məhsullarımız da satılmalıdır. Satılması üçün də biz onları kifayət qədər çalışırıq, reklamını edək ki,
xalçalarımız bəyənilsin və keyfiyyətli toxuyaq. Bugün bazar iqtisadiyyatıdır, toxuduğumuz xalçalarımızın keyfiyyəti yüksək olsun. Hal-hazırda Azərbaycanın müxtəlif yerlərində xalçalar toxunur, amma alıcılar bizim müəssisələrə gəlir və bizim müəssisələr, mən çox şadam ki, bugün qədim Quba müəssisəsi öz möhürünü vura bilmişdi öz xalçalarında. Çünki müəssisəmizin də toxunan xalçaların üstündəki qədim Quba sözünü yazırıq. Onun ləvərində bugün o xalçalarımız o adla bütün dünyaya yayılır. Huma xanım, fikrinizdə turizmin inkişafı məsələsində xalçaçılıqdan danışdınız. Xüsusən son dövrlər Qubada kənd turizminin inkişafı sahəsində bir inkişafı müşahidə eləməkdəyik. Bax, bu kənd turizminin inkişafında kəndlərdəki o dediyiniz evlərdə toxunan xalçalar, o xalçaların sizin sektorda olduğu kimi nümayişi turistlərə, bu istiqamətdə nəsə tədbirlər görülür? Bəli, olur. Çünki adətən xınalıqda turizm daha çox geniş yayılır. Orada ev toxucuları var. Orada toxuyan toxucular bəzən orada onu hətta satışını belə eləyirlər. Oradan özləri bizə deyirlər ki, biz bizim məhsə üçün toxunan xalçanı icazə verirsiniz, biz orada sataq. Və yaxud digər kəndlərdə, o toxucular Güləzidə, Təngəaltıda olan toxucularımız var ki, onlardakı turizm o zonalarda çox inkişaf eləyib. Hətta onlar özləri bəzən görürsən, bir oradan bizimlə internet əlaqəsi saxlayırlar ki, sizin xalçanı bəyəniblər, icazə verirsə, qonaq kənddən bu hadisə olub, xalçamız bəyənilib, onun şəkli oradan bizə atılıb. Bugün onlayn vasitəsilə biz onun xalçasını bəli satışına icazə vermişik, xalçalarımız satılır. Və biz də bugün çalışırıq ki, biz bu kənd turizmində, hətta filmlər çəkilişlərində bizim kənddə toxuyan toxucularımızın evlərdə toxuduğu xalçalar filmlərdə nümayiş olunur. Hətta xarici ölkələrə qədər filmlər çəkilib, gedilib və sevə-sevə bizim xalçalar sevilir, bəli. Quba xalçaçılıq sənətinin beynəlxalq tanıtımı istiqamətində nə kimi tədbirlər görülür? Xarici səfərlərdə olursunuzmu? Bəli, oluruq. Keçən, deməli, bu yayda yox, keçən yayda Çin Xalq Respublikasında xalça sərgisində beynəlxalq bir xalça sərgisi idi. Bütün dünyadan orada xalçalar var idi. Mən də Xalça Muzeyi ilə bir yerdə, birgə bu səfərdə iştirak eləmişdim. Azərbaycan Xalça Muzeyinin nümayəndələrindən bir yerdə. Öz xalçalarımızı da orada sərgiləməyə aparmışdıq. Və sizi inandırıram ki, bizim xalçalarımızın əllə toxunduğuna onlar şübhə ilə yanaşırdılar. Hətta mənə toxunan xalçaların videolarını da aparmışdım. Həmən xalçanın özünün videosunu. Yəni toxunma prosesini ilk, orta və son. Onlara inandırmaq üçün videoları onlara göstərəndə əmin olurdular ki, doğrudan da bizim xalçalarımız əllə toxunan xalçadır. Mən sizə deyim ki, dünyanın heç bir yerində bizim xalçalarımız qədər gözəl xalçalar yoxdur. İnanmırdılar onlar. Ondan Çindən sonra mən Hindistan ölkəsində oldum və orada getdim həm insanların yaşayış səviyyəsini, orada onların dolanışığını görəndən sonra mən əmin oldum ki, Azərbaycan ölkəsi, Azərbaycan dövləti və bizim burada yaşadığımız o qədər gözəl yaşayırıq ki, və o sadəcə xarici gedib o ölkələri, oradakı insanların yaşayış səviyyəsini görəndən sonra bilmək olar ki, biz hansı səviyyədə yaşayırıq. Biz özümüz öz içimizdə onu hiss eləmirik. Və bundan başqa mən Hindistanda olandan sonra, həm də İndoneziyada, burada İndoneziyanın səfiri ilə görüşdük. O çox öz ölkələri haqqında o qədər yüksək fikir və xalçalar haqqında o qədər yüksək fikir söylədi. Və məndə maraq oldu və mən İndoneziyada getdim. Amma yenə də deyirəm ki, bizim xalçalarımız qeyri-adi xalçalardır, bizim sənətimiz qeyri-adi sənətdir, bizim toxunan xalçalarımız doğrudan da qeyri-adi bir xalçalardır. Dünyada toxunan heç bir xalça ilə müqayisə oluna bilməz. Amma elə ölkələr var ki, həqiqətdə də bizim xalçalarımızın dəyərini verirlər, bilirlər, tanıyırlar. Bizim bugün məqsədimiz xalçalarımızı dünyada tanıtmaqdır. Mən Almaniyada Yaşıl Həftə sərgisində oldum. Bir həftə İqtisadiyyat Nazirliyinin xətti ilə getdik. Və o sərgidə bizim xalçalarımız inanan nə qədər sevilirdisə, sərgiyə gələn hər kəs o xalçaların üstündən, o qida sərgisi idi. Amma bizim xalçalarımız o sərginin gözü idi. Və sonra onlar biz satışını əvvəlcədən eləyə bilmədik, çünki icazə yox idi, sərgi fonumuzu körləyə bilməzdik. Məhdud sayda xalça aparmışdı. Amma sonda xalçalarımızın çox hissəsini orada aldılar, satdıq.
Mən bugün İranda, Tehranda olan sərgidə oldum yenə, o xalçalarımızla getdim və orada da mən çox şad oldum ki, İranlılar hətta öz xalçalarını sərgiləyirmiş. Biz onların sərgisində getmişdik, amma o xalçaların içində Azərbaycan xalçalarını gördük. Və sırf bizim Azərbaycan, yəni Cənubi Azərbaycan demirəm, bizim Azərbaycan xalçalarımızı öz xalçalarına qatıb, hətta sumaqlarımız, kilimlərimiz belə orada üstündə Azərbaycan xalçası. Mən şəxsən ona Mən ürəklə deyirəm, qürur duydum ki, İran xalçası dünyada məşhurdur, amma öz xalçalarının içində bizim xalçalarımız gələn insanlar da bizim xalçalarımızı orada sevə-sevə baxırdılar. Bugün də bizim missiyamız xalçalarımızı dünyaya tanıtmaqdır. Müəssisəmizin adından bilirsiniz, göründüyü kimi qədim Quba yaradarkən, ilk müəssisəni yaradarkən bunun adını nə qoyum deyə çox fikirləşmədim. Çünki bu müəssisə xalça müəssisəsi idi, özəlləşdirmişdik. Orada xalçalar toxunmalı idi. Mən onun adını və yaxud da ki, yönünü dəyişsəydim, tarix məni bağışlamazdı. Bugün onu başqa məqsədlərə istifadə edib çoxlu pulda qazana bilərdim, amma orada xalça müəssisəsi yaradılıb, tarixən orada xalçaçılıq olub və bugün Azərbaycanın xaricdə nəşr olunan kitablarında Quba olan yerdə Heydər Əliyev prospekti 132 ünvanda xalça fabrikinin adı qeyd olunub və bugün də bizim müəssisə öz adını yaşadır, xalça müəssisəsi xalça toxuyur, tarixi xalçalar toxuyur və öz ənənələrimizi mən bacardıqca qoruyacağım. Minnətdaram fikirlərinizə görə, xüsusən bir məqama münasibətinizi bilmək istərdim. Sahibkarlıqda, xüsusən deyilə xalçaçılıq sənətində dövlətin dəstəyini necə hiss edirsiniz? Mən illər öncə 2005-ci ildə İsraildə oldum. Bizi buradan ora İsrail sahibkarlarının işləri, onlar üçün yaradılan şərait belə bir adla bizi ora dəvət elədilər və sahibkar, qadın sahibkarlardan ibarət idi bizim qrupamız. Köhnə SNG dövlətinin qadınları var idi bizim qrupanın içində. İsrail səfirliyinin xətti ilə getmişdi və bizə orada İsrail qadınları öz işlərini o qədər peşəkarlıqla təqdim eləmək istəyirdilər ki, yəni onlar üçün çox gözəl, mümbüt bir şərait var kimi təqdim eləyirdilər və orada mən O illər keçdikcə, 2005, bugün 2019-cu ildir, mən məmnuniyyətlə sevə-sevə deyərdim ki, bugün bizim ölkəmizdə biz sahibkarlar üçün, xüsusən də qadın sahibkarlar üçün yaradılan şərait çox gözəldir. Onun bir bariz nümunəsidir ki, o vaxt hətta mən orada möhtərəm prezident bizim müəssisəmizdə olmuşdu və mən prezidentin olan şəklimi özümlə İsrailə aparmışdım. Orada göstərdim ki, bu bizim prezidentimizdir, mənlə bir yerdə şəkli var. Onlar ona inanmadılar. Sən bir sahibkarsan, bir qadınsan, necə olur ki, o boyda Azərbaycanın prezidenti gəldi, sənin müəssisəndə oldu. Mən onlara deyəndə ki, bir dəfə yox, hətta iki dəfə olub və bunlar bizim əşya sübutlarımız kimi. Bizim müəssisədə bir dəfə deyil, iki dəfə olub. Onlar hətta inanın ki, bundan bir şok keçirirlər ki, bir sahibkar qadının müəssisəsində möhtərəm prezident iki dəfə necə ola bilər? Mən bunu qürur hissi ilə deyirdim. Bəli, bizim sahibkarlarımızı, hətta qadın sahibkarlarımızı, möhtərəm prezidentimiz, mən deyərdim ki, bəlkə də çoxunu adla belə tanıyır. Yəni, o tədbirlərdə bizə rastlaşanda, üz-üzə gələndə Qubada vəziyyət necədir deyə sualını verir. Mən bundan fəxr eləyirəm, qürur duyuram ki, mənim prezidentim bizi tanıyır. Onun ən bariz nümunəsi 8 martda heç gözləmədiyim bir halda ilk dəfə mənə möhtərəm prezidentim fəxri diplom vermişdi. Bu 2005-ci ildə idi. Mən bunu gözləmirdim və bunu mənə diplomu verəndə Respublikada yeganə qadın idim ki, möhtərəm prezidentin əli ilə mən fəxri diplomu Gülüstan sarayında aldım. Üstündən illər keçdi, bəli, bugün də mən mart ayında heç gözləmədiyim halda Qadın Komitəsinin zənginə möhtərəm prezidentimizin sərəncamı ilə mənə tərəqqi medalı verdi. Mən bugün çox fəxr eləyirəm və çox öz prezidentimlə, öz ölkəmlə, Azərbaycanımla qürur duyuram ki, biz belə bir ölkədə yaşayırıq, belə bir ölkədə sahibkarıq, belə bir ölkədə qadın sahibkarıq ki, biz üçün o qədər gözəl mümbür şərait yaradılıb ki, mən deyərdim ki, ölkəmizin hər bir yerində bizlər üçün yaşıl işıq var.
Mən öz adıma o boyda müəssisəmizi öz əlləşdirərkən, ondan sonraki fəaliyyətimdə, bugün sahibkarlar üçün yoxlamalara stop qoyulması, bizim qapımızı heç kəs döymür, biz heç kəsdən çəkinmirik. Siz təsəvvür edin ki, mən tərəqqi medalını alanda məni kimlər təbrik elədi? Rayonumuzun ən öndə gedən, respublikamızın ən öndə gedən şəxsləri ki, təbrik edirik. Demək, görün biz nə qədər yaddayıq. Bir insan olaraq, sahibkar olaraq, nəinki biz kimə, möhtərəm prezidentimizin də, onun xanımının da, biz sözümüzü deyə bilən qadınlarıq. Bizim sözümüzü eşidirlər. Mən elə bir problemim olmayıb ki, onun nəticəsi olmasın. Bu yaxınlarda bir saatin içində eşitdim ekologiya naziri rayonumuza gəlib. Siz təsəvvür edin, bizim o nazirin qəbuluna gedmək illər öncə necə çətin idi, nazirləri görmək nə qədər çətin idi. Mən durdum iş yerimdən, heç bir sənədsiz, şəxsiyyət vəsiqəm belə üstümdə olmadan gəldim nazirin qəbulunda oldum. Bu sahibkarlar üçün yaradılan bu ən gözəl bir şəraitdir. Bizim iclaslarımız olur İqtisadiyyat Naziri ilə, Şahin müəllimlə, Mədəniyyət Naziri ilə, Əbülfəz müəllimlə. Biz nazirlə bir yerdə olduğumuzu hiss eləmirik. İnanın ki, biz sanki öz yaxın dostlarımızla, ətrafımızla o qədər ərkili, onlar hətta bizə özləri yaxınlaşırlar, nə probleminiz var deyə soruşurlar. Bundan artıq sahibkar nə istəyər? Bizə nə qalır? İşləmək, işçi yerə açmaq və qazanıb çörəyimizi yemək. Bu qədər. Bəs yerli qurumların münasibəti necə? Valla, yerli qurumlarımız da elə möhtərəm prezidentimiz bizim rayonumuza o qədər gözəl bir icra başçısı təyin edib ki, bugün Quban hər yerinə gedirsiniz, mən deyirəm, elə bir ki, bir tikinti gedən bir, yeni salınan bir rayona oxşuyur. Bu Quba tarixi bir rayondur. Bizim evlər, Quba nə qədər gözəldir, təbiəti nə qədər gözəldirsə, inanın ki, hər dəfə biz başqa qonşu rayonlara gedəndə, öz rayonumuza qayıdanda fikirləşirdik ki, niyə bizdə olmasın, niyə bizdə bu iş gedməsin, niyə bu tikintilər gedməsin, niyə bizdə bu parklar salınmasın. Biz buradan gedirdik Xaçmazda parkda uşaqlarımızı, nəvələrimizi oynadırdıq və inanın ki, çox belə bir cür qayıdıb gəlirdi. Niyə Qubada yox, niyə Qubanın küçələri qaranlıqdır, niyə Qubada işıq yanmır? Niyə bu problemlərimiz var? Amma bugün görürsünüz Qubanın ən mərkəzi küçələrində, çox sağ olsun bizim hörmətli icra başçımız Ziyəddin müəllim, özü bütün günü küçələrdədir. Mən bəzən onu gözləyirik ki, haçan Ziyəddin müəllim bu küçədən keçib qutaracaq ki, biz onun arxasıca o yolu gedək. O günün istisinə baxmır, soyğuna baxmır. Bütün günü bu küçələrdədir. Və bugün Qubada gedən bu yeni quruculuq işləri, yeni parkların salınması, yeni binaların tikilməsi, yeni iş yerlərin, gözəl asan xidmət binasının yaradılması və burada bütün, nə deyim, abad yaratdıqları, yeni səhlərin, kreditlərin verilməsi. İnanın, mən bugün qabaqlar biz bankların qapısında saatlarla dayanırdıq. Ki, görəsən, bizi qəbul edəcəklər və bizə kredit verəcəklərmi? Sağ olsunlar. Bugün bizim rayonumuzda da yaradılan bu mümkün şəraitdir ki, bizim telefonlarımız durmur. Humay xanım, kredit lazımdırmı? Sahibkarlığa yardım milli fondundan xəbər gəlir. Humay xanım, kredit lazımdırmı? Yəni, bu nə deməkdir? Bu, biz üçün bugün bizim rayonumuzda, mən deyərdim ki, çox gözəl mümkün şərait var. Bizim icra başçımız sağ olsun o qədər diqqətlidir. Bu medalı alan kimi məni şəxsən dəvət elədi, qəbul elədi. Bu sənə verilən tək deyər və diqqət deyil. Möhtərəm prezidentimizin bizim rayonumuza, rayonumuzdakı sahibkarlara, siz qadınlara verilən dəyərdir. Bunu bütün rayonumuz bilməlidir. İctimaiyyətin yığıldığı bir iclasda yenidən bu medalı mənə təqdim elədi və mən o günü heç vaxt unutmaram. Və bugün mən çox şadam ki, möhtərəm prezidentimiz belə bir gözəl seçim eləyib, bizim rayonumuza belə bir gözəl işgüzar bir icra başçısı göndərib və biz bugün öz rayonumuzla qürurla danışa bilirik. Humay xanım, təbii ki, siz fəal sahibkar qadınlarımızdan olduğu kimi həm də ictimai fəallığınızla da seçilirsiniz və ona da əminəm ki, bugün Qafqaz sevərlər, Qafqaz televiziyasının izləyiciləri arasında xanım izləyicilərimiz var ki, sizdən nələrisə eşitməyi, öyrənməyi, xüsusən də sahibkarlıq fəaliyyətinə başlama ilə bağlı fikirlərinizi dinləmək istərdilər. Valla, mən əvvələ qadın xanımdır.
xanım öz evinin xanımıdır. Amma insan işgüzarlıq, amma həyat belə bir şeydir ki, mən bir onu deyə bilərəm ki, mənim atam, Allah rəhmət eləsin ölənlərimizə, qızlara oxumaq vacibdir. Həmişə deyərdi. Kişilər daşda daşıyar, torpaq işi də görər, ən ağır sahələrdə də çalışa bilər. Amma qadın incə bir məxluq olduğu üçün ona savad, ona qabiliyyət, ona hər şey bilik lazımdır. Həyat elə bir həyatdır ki, həyatın enişi var, yoxuşu var. Hər kəs bu həyatda bir eniş yoxuşla qarşılaşanda qadın özünü itirməməlidir, çaşmamalıdır. Nəyəsə irəli getməyə, irəli baxmalıdır. Mən bütün qadınlara həyatda mübariz olmağı, işgüzar olmağı, möhkəm durmağı, çətinlikdən qorxmamağı tövsiyə edərdim. İctimai fəaliyyət deyəndə mən Xalçaçı Qadınlar İctimai Birliyi var idi. Onun demək olar, biraz onun çərçivəsi dar olduğuna görə mən yeni bir ictimai birliyi, qadınların sosial-iqtisadi inkişafına dəstək ictimai birliyi yaratdım və bu ictimai birliyinin xətti ilə də mən bütün işgüzar olmaq istəyən, işləmək istəyən, yeni iş yeri açmaq istəyən qadınlara yol verməyə, yol göstərməyə, yollarında dəstək olmağa, onlara düzgün istiqamət verməyə, yolda büdrəməməyi, büdrəyərkən qorxmamağa, geri çəkilməməyi tövsiyələr edərdim və bugün o qadınları da öz ətrafımızda görmək istəyərdim və bugün böyük bir layihəm var. Allah qoysa, imkan olarsa, o layihəni həyata keçirəcəmsə, bütün işgüzar qadınlardan kiçicik bir sahələri cəlb eləyərək onların uğurunu bütün dünyaya inşallah tanıdacağım. İnşallah. Xumar xanım, mən əminəm ki, siz Qafqaz televiziyasının sadiq izləyicilərindənsiniz. Televiziyamızda hansı sahələr üzrə verilişlər ürəyinizdədir və bir sahibkar qadın, ictimai fəal qadın kimi hansı sahələr üzrə verilişləri görmək istərdiniz? Bununla bağlı. Bilirsiniz, mən bütün televiziyaları izləyirəm. Əsas mən çox istəyərdim ki, bizim reklam xarakterli verilişlərimiz təkcə bu, necə deyim, işgüzarlıq sahələrini bir var, necə deyim, reklam, bir də var tanıtım. Bizim bugün buna ehtiyacımız var. Tanıtmağa ehtiyacımız var. Sahələrimizi sadəcə reklam kimi yox. Yəni, bunu elə bir səviyyədə tanıtmalıdırlar ki, bəzən bilirsiniz, bax, xalça sənətini deyim, onunla bağlı elə ASTV-də də, digər kanallarda da bir, o qədər gec verilir ki, saat hesabı ilə deyək. İnsanlar o vaxt çox az adam oyaq qalır. İstəyərsən gündüz televizor açanda o xəbərləri görəsən, o verilişləri görəsən, onlara insanlar bilsin, bugün bizim ehtiyacımız var. Çünki bu sənət elə bir sənətdir, mən öz sənətimi deyirəm. Ümumiyyətlə, əl sənətkarlığı deyirəm. Bizim o sənət reklamı sevir. O bir neçə il bundan qaba bir balaca yaşlı bir uşaq gəldi bizim xalça sərgi satış mağazasına, balaca bir dəzgahın üstünə xalçanı götürdü və valideyni deyir ki, bunu mən istəyirəm, mən alıram. Siz bilirsiniz, mən nə qədər qürur duydum. Deməli, bu uşağın xalça sənətinə o qədər həvəsi olub ki, bu xalçanın üstündə Azərbaycan gerbini özüm istəyirəm, öz stolumun üstündə saxlayacağım, dedi. Bunu, bu bir tək-tək uşaqlarda var. Amma bugün bizim reklamlarımız, yox bu tanıtmaqlarımız, sevdirməyimiz deyil. Elə bir gözəl formada verilişlərə hazırlamaq olar ki, ondan hər kəs özünə bir dərs alsın. Sadəcə maraqlı veriş, şov verilişləri, şov kanalları o qədər çoxdur ki, biz milli işlə məşğuluq, sənətkarlıqdır. Bizim bəlkə də mən bugün düşüncəm kimlərəsə xoş gəlməyəcək. Məsələn, mən özüm də internetdə onlayn bəzi xəbərlərin altındakı rəylərə oxuyuram. O qədər mənə acı gəlir, nətər deyərlər. Çox pis oluram ki, niyə gənclərimiz daha inkişaflı düşünmürlər? Niyə gənclərimiz gələcəyi daha dolğun, düzgün, ənənəvi, tarixi, incə sənəti, mədəniyyətimizi, nə deyim, bizim o qədər gözəl ənənələrimiz var ki, onları gənclərə aşılamaq lazımdır. Onlar aşılansa, mən əminəm ki, 10 nəfərdən biri o xətlə gedəcək. Və bugün biz gənclərimizi o pis sahələrdən, pis vərdişlərdən azacıq da olsa qoruya bilsək, hər kəs bir nəfəri öz yoluna qaytarırsa, mən elə bilirəm, bu bir ağaca kəndə nə qədər ki, gözəl ekologiya var. Tək ekologiyanın gözəlliyi çək deyil ki, ekologiyada yaşayan insanlar qəlbən təmiz deyillərsə, 100 ağacək, bir gündə o ağaclar kəsiləcək.
Amma insanın qəlbində o təmizliyi olsa, o ağacı əkmək, o təbiəti qorumaq, o gülü qırmamaq. Nə olar ki, biz gün, bir gün təmizlik günü elan eləsin və verək o məlumatları ki, kim bu işi gördü? Bakıda var Leyla xanım ki, o gözəl təşəbbüs keçirir. Təmiz məhlə, təmiz ev, təmiz küçə. Qoy bizim rayonumuzda da olsun. Mən Qafqaz televiziyasından da arzulayardım ki, belə bir şeylər keçirsinlər, belə bir verilişlər hazırlasınlar, geniş olsun, insanlar konkret burada humay olmasın, hər kəs olsun, küçədən bir, tanımadığımız bir insan olsun, onu çəksin, yaşlı bir insanı cəlb eləsin, o tarixi insanlar var, onların ehtiyacı var bugün. Bu cəmaatımız, uşaqlarımız, gənclərimiz, yaşlılarımızı tanısın, tariximizi tanısın, qocalarımızı tanısın, iş görən insanlar var, onların ömrü sona yetir. 2 il, 3 il, bəlkə bir gün qalıb. Amma bax, bugün o insanları, tarixi insanlarımızı bizim Qafqaz TV-miz tanıtsa, görün nə qədər gözəl olar. Həm bunlar tarixi, bizim tariximiz qalınlaşar. Gənclərimiz onları tanıyar. Valla elələri var ki, heç bilmir. Şəxsən mən özüm burada yaşayan, amma buralı olmayan insanlar var. Bizim də ehtiyacımız var. Hər kəsin. Bax, Qafqaz TV-də bu işlərlə məşğul olarsa, biz də məmnunluqla onun bütün necə deyərlər, verilişlərini izləyərik. Fikirləriniz üçün minnətdaram və həm də qürur duydum o mənada ki, siz dediklərinizin böyük əksəriyyəti ilə Qafqaz televiziyasında var. Hətta Qafqaz televiziyası kollektiv olaraq iməciliklər, təmizlik həftəsi, təmizlik günləri də keçirdir. İnşallah bizim İnşallah. O təmizlik aksiyalarımıza siz də qoşularsınız. İnşallah, yəqin. Məmniyyətlə. Əziz Qafqaz sevərlər, Qafqaz televiziyasında sorğu sualın daha bir buraxılışı başa çatdı. Bir daha xatırladım ki, sorğu sualda suallarımızı Qədim Quba Özəl Xalçaçılıq Müəssisəsinin direktoru Tərəqqi Medallı Humay Məmmədova cavablandırdı. Növbəti sorğu sualda görüşənə dək sağ olun, sağlıqla qalın.